Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâiki ecma'in. Ba'isil enbiyâi vel mursalin. Hâlik'is semâvâti vel arazin. Summa s-salâtu ve s-salâmu alâ seyyidina ve nebiyyina ve mevlana Ebil Gâsimi Mustafa Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem. Ve aulihi tayyibin tahirin el ma'sumin ve la'netullahi ala a'daihim ecma'in min el ana ila kıyami yevmiddin. İnsan ruhunun, insanın kalbinin bir sıra hastalıkları var. Ve bazı şeyler sebep olur ki insanın ruhunda hastalık yaransın. İnsanın ruhunda hastalıklar yaradır. Kur'an-ı Kerim buyurur: "Yevme la yenfe'u malun ve la benun illa men etallah bi kalbin salim." Allah buyurur: "Kıyamet günü sizin malınız, pulunuz, kazancınız, mal dövlet, servet, övlatlar bunlar hiçbiri sizin imdadınıza, köməyinizə gəlməyəcək. Heç birinin nə övladın, nə mal dövlətin bir faydası olmayacaq qiyamət günü. Yeganə şey ki, sizə fayda verə bilər, yeganə şey ki, sizə nicat verə bilər, yeganə şey ki, sizin əlvizdən tutacaq, illa mən ətəllah bi qəlbin səlim. O ki, o insan ki, sağlam qəlb gətirib. Sağlam qəlbdən başqa, Quran buyurur qiyamət günü, sizə heç bir şey fayda verməyəcək. Ancaq gərək sağlam qəlb gətirəsən ki, xoşbəxt ola biləsən, nicat tapa biləsən. Və qəlbi xəstələndirən, qəlbi öldürən müxtəlif cür xəstəliklər var ki, insanın qəlbini sağlam qoymur qalmağa. O xəstəlikləri məsumlar hədislərində, dualarında bizim üçün sayıblar, bizim üçün tanıttırıblar. Məsələn, bəzi dualarda İmam Səccad ağa bəzi xəstəlikləri sayıb. Bəzi hədislərdə İmam Musa Kazım əleyhissalam o xəstəlikləri sayıb. Bir hədisində 75 dənə İmam ruhi, mənəvi xəstəlik sayır. O xəstəliklər insan ruhunda olanda ruh sağlam ola bilmir və sağlam olmayan ruh qiyamət günü fayda verməyəcək, Allah buyurur. O xəstəliklərdən biri bihudə danışmaqdır, boş-boşuna danışmaqdır, yersiz danışmaqdır, lazımsız sözlər danışmaqdır ki, Allah və hədislərimiz, Quran və hədislər buyurur, bihudə yersiz danışıq qəlbi xəstələndirir, qəlbi sağlam qoymur qalmağa. Qəlbdə xəstəlik yaradır. Hədisdə var, imam buyurur, içtənib əl-həzr. Buyurur, bihudə danışmaqdan çəkinin, ehtiyat edin, uzaqlaşın bihudə danışıqdan. Dil insanın qəlbini xəstələndirən üzvlərdən biridir. İnsanın dillə elədiyi günahların bəziləri aydındır. Məsələn, qeybət eləyir, açıq aydın, məlumdur ki, dillə eləyir. Yalan danışır, böhtan atır, töhmət vurur. Bunlar dillə olan günahlardır. Amma bəzən də insan nə yalan danışır, nə qeybət eləyir, nə böhtan atır. Bunlar heç biridir. Amma dillə bihudə sözlər danışır. Dillə yersiz, mənasız, heç bir nə dünyasına, nə axirətinə fayda verməyən sözlər danışır. Bu bihudə sözlər də insan qəlbini xəstələndirir. Mümkündür ki, desin, mən qeybət eləmirəm. Mümkündür, desin, mən yalan danışmıram. Amma danışığın özü bihudədir. Yersiz danışıqdır. Mənasız danışıqdır. Təsirsiz sözdür. Heç bir şeyə faydası olmayan sözdür. Bu sözlər bihudə sözlərdir. Və İnsan qəlbində xəstəlik yaradır bihudə danışmaq. Hədislərimiz buyurur, bihudə danışan insanların qəlbləri xəstələnir. Və məsumlar buyururlar, bu cür danışıqlardan çəkinin, uzaqlaşın. Bihudə danışmağın ən aşağı təsiri, ən az təsiri budur ki, insanı hörmətsiz eləyər.
insanı cəmiyyət arasında elə bir vəziyyətə qoyar ki, danışığına heç kəs məhəl qoymaz. Bir adam bihudə danışmaqla məşhurlaşıbsa, o adam hər nə danışanda insanlar ona əhəmiyyət verməyəcək. Deyəcəklər, bu bihudə danışan. Onsuz da bunun danışdıqları boşdur. Yəni, onsuz da bu danışığa qulaq asmanın mənası yoxdur. Bihudə danışan insandan cəmiyyətdəki insanlar uzaqlaşırlar. Cəmaat onun sözünə qulaq asmaq istəmir. Çünki danışığının sonu əvvəlindən məlumdur. Yəni, bir adam bir söz danışır, bu danışığın sonu bəllidir. Bilirsən ki, bu söz heç bir nəticə olmayacaq. Çünki bu, bihudə danışan adamdır. Təsiri olmayacaq. Onun görə imam buyurur, İçtənib əl-həzr fə innəhu yəksibul ar. Buyurur, bihudə danışmaqdan çəkinün. Çünki bihudə danışmaq insanı utandırar. İnsanı xəcalətli eləyər. İnsanın başın aşağı salar bihudə danışmaq. Görərsən ki, bihudə danışan insandan axır öz dostu da uzaqlaşar yavaş-yavaş. Öz yaxınları da uzaqlaşar. Bihudə danışmaq insanın abrını sındırır. İnsan dilinə gərək diqqət eləsin. İnsan danışdığı sözə gərək diqqət eləsin. Məxsusən mömin, inançlı insan gərək çox diqqətli olsun ki, mən nə danışıram, necə söz danışıram, sözümün hədisdir, sənədi var, sənədi yoxdur. Bu sözümün hikməti var, yoxsa hikməti yoxdur. Gələk hikmətli söz danışasan, mənalı söz danışasan. İmam buyurur hədisdə, kəlam insanın ixtiyarındadır. İnsan danışacağı kəlamlar ki var, onlar sənin öz ixtiyarındadır, mənim öz ixtiyarımdadır. Amma nə vaxta qədər? Buyurur, ma ləm tətəkəlləm, danışmayana qədər. Nə qədər ki, danışmamsan, o kəlam sənin ixtiyarındadır. Söz sənin ixtiyarındadır. Elə ki, danışdın, artıq sən o sözün girovuna çevrilirsən. Danışmayana qədər söz sənin ixtiyarındadır. Danışdın, artıq sən onun ixtiyarındasın. Ona görə gərək elə söz danışasan ki, elə sözlər işlədəsən ki, mənası olsun. Çünki artıq danışandan sonra sən o sözdən asılı qalırsan. O danışdığın söz səni yuxarı da apara bilər, ucalda da bilər, səni aşağı da apara bilər, zəlil də edə bilər, kiçildə də bilər, hətta abrıvı da apara bilər. Danışacağın sözə fikir verməlisən. O söz sənə şəxsiyyət də verə bilər, o söz sənin şəxsiyyətini də sındıra bilər, hər ikisi baş verə bilər. Deyirlər, Ayətullah Xoyi, bir gün dərsdə, dərs xaricində dedi ki, mən icazə vermirəm mənim danışdığım sözləri kimsə yazsın, yəni məsələn, lentə alsınlar, qeyd eləsinlər. Məsələn, səs yazısı ki var, məsələn, səs yazılsın, icazə vermirəm. Bir nəfər tələbələrdən biri qalxdı yerindən, dedi ki, ağa, icazə olar, bir söz demək istəyirəm, ağa buyurdu, buyur. Buyurdu ki, ağacan, İnsan öz ixtiyarında olan bir şeyə deyə bilər, mən icazə verirəm, yoxsa vermirəm. Sözü ki, siz dediniz, artıq o sizin ixtiyarınızda dör. O sizin ixtiyarınızdan çıxdı. İnsan ixtiyarında olmayan bir şey barəsində deyə bilməz ki, mən buna icazə verirəm, yoxsa vermirəm. Söz danışılana qədər sənin ixtiyarındadır. Danışdın, artıq sənin ixtiyarındadır. Bir nəfər gəldi Peyğəmbərin yanına, dedi ki, Ya Resulallah, mənim bir neçə dənə sualım var sizə. Peyğəmbər buyurdu ki, buyur. Buyurdu, ma ə'la minə səma. Birinci sualım budur ki, mən bilmək istəyirəm ki, nə asimandan hündürdü? Səmalar ki var, asiman ki var. Mən bilmək istəyirəm, o asimandan hündür olan nəsə var. Buyurdu, ikincisi budur ki, ma əvsə minəl ərz. Bilmək istəyirəm ki, nə yerdən genişdir. Yerdən geniş olan nəsə var. Bilmək istəyirəm ki, dənizdən qəni olan, ehtiyatsız olan nəsə var. Dəniz özü suya ehtiyacı yoxdur. Bilmək istəyirəm, dənizin özündən də ehtiyatsız bir şey var. Bilmək istəyirəm, daşdan bərk nə var bu aləmdə?
nə daşdan bərkdir və nə oddan yandırıcıdır. Və bilmək istəyirəm ki, dağdan da ağır nə var bu yer üzündə və bu şeylərin cavabını bilmək istəyirəm. Peyğəmbər buyurdu ki, asimandan da hündür haqdır, həqiqətdir. Haq hər şeydən uçadır, hər şeydən hündürdür. Əgər sən haqsansa, narahat olma. Sən əgər quyunun dibində də olsan, səni oradan çəkib çıxardacaqlar. Yetər ki, sən özün Yusif olasan, quyuya düşməkdən narahat olma. Əgər Yusif sənsə, səni o quyudan çəkib çıxardacaqlar. Əgər haqsansa, səni ən dərin quyuya belə aparıb atsalar, narahat olma. Sən haqsansa, o haq səni çıxardacaq, ucaldacaq, səni yüksəldəcək. Yusifi quyudan çıxardan Allah səni də çıxardar, amma şərti budur ki, sən haqq olasan, batil olsan elə quyuda qalarsan. Yusifi əziz eləyən, onu quyuya salanları zəlil eləyən Allah, əgər haqq olsan, səni də əziz eləyəcək. Peyğəmbər burada o ki, deyirsən, bilmək istəyirəm, yerdən də geniş nədir? O ədalətdir. Ədalət hər şeydən genişdir. Burada o ki, deyirsən, dənizdən də ehtiyatsız nədir? O qənaətdir. Qənaətçil insan ehtiyatsız insandır. Onun heç nə ehtiyacı yoxdur. İnsan qənaət eləyə bilmir deyə çox ehtiyacı olur. Ondan sonra Peyğəmbər burada o ki, deyirsən, daşdan da bərk nədir? O kafirin qəlbidir. O qəlb ki, daş-daşdır, o ən möhkəm daşlardan belə bərk olur. Bəzən o daşı nə iləsə partlatmaq olur, daşı nə iləsə dağıtmaq olur. Amma kafirin qəlbi daş-daşanda onu heç nə ilə dağıtmaq olmur. Daşı nə iləsə dağıdarsan, amma Əbu Cəhlin qəlbini heç nə ilə dağıda bilməyəcəksən. Çünki o daş elə bir daşdır ki, onu heç nə ilə dağıtmaq olmur. Peyğəmbər əxlaqında da olsan, Peyğəmbər kimi rəhmət Peyğəmbəri də olsan, Əbu Cəhlin qəlbinə təsir eləyə bilməyəcəksən. Çünki o elə daşlaşıb. Ölənə qədər, son nəfəsinə qədər görürsən ki, Əbu Cəhl Peyğəmbəri hörmətsizliyi eləyir və heç nə ilə də onu yolundan döndərmək olmur. Burada o ki, oddan da hərarətlidir, oddan da şiddətli istiliyi var, o hərisliydi. Bir adam həris adamdırsa, bütün içini o hərisli yandıracaq. Hətta kənardakıları da belə yandıracaq. O tək özünü yandırmır. Həris adam bütün dünyanı imkanı olsa yandırar hərisliyindən. Və buyurdu, o ki, deyirsən, o nədir ki, dağdan da ağırdır. Peyğəmbər buyurdu, o nalayıq sözlərdir. Nalayıq danışmaqdır. Nalayıq söz, münasib olmayan söz, yersiz danışılan söz o dağdan da ağır bir yükdür. Ona görə çox yersiz danışan insanlara baxın, onlar namaz qılanda da heç vaxt hal tapa bilmirlər. Halsız qılırlar. Çünki yersiz boş-boş danışmaq insanı halsız eləyir. O sonra gəlib üzü qibləyə dayanıb namaz qılmaq istəyəndə heç cür hal tapa bilmir. Çünki o qədər danışıb yersiz, içi dolub o sözlərlə. Həqiqətən də elədir. Bir söz deyirsən, bir dənə söz ola bilər, yersiz deyilən bir söz. Görəsən, qarşındakı insana dağdan da ağır elə bir yük qoydun onun çiyninə. Bir kəlmə söz bəzən insanı belə eləyər. Elə bilərsən, dağı qoymuşsan onun çiyninə. Bir nəfərə bir dənə yersiz söz deyərsən, bir dənə töhmət vurarsan, o adama, o qarşındakı adama dağdan ağır gələr o töhmət. Bizim ayələrimizdə, bizim hədislərimizdə gəlib ki, o şey ki, sənə aid deyil, soruşma o barəsində. Ümumiyyətlə, insan gərək bu cür olsun, sənə aid olmayan şeylər barəsində gərək sual verməyəsən, soruşmayasan. Haradan gəlirsən, hara getmişdün, nə bilim, nə iş görürdün, nə inir. O şey ki, sənə aiddir, onun barəsində soruşma. Hədislərimiz də belə deyir. Məsumlarımızın tövsiyəsi də budur, bu cür olun, çalışın. Sənə aid olmayan şeylər barəsində sual vermə. Ayələrimiz də, Quran da belə deyir. Allah buyurur, La təsəlu ən əşya ən tubtə ləkum təsukum. Buyurur, bəzi yerlər
sual yeridir. Adam bəzi yerdə sual verməz. Bəzi mövzular var, o mövzular sual olması mövzular deyil. Onu gərək başa düşəsən. Bilirsən ki, bu mövzuda gərək sual verməyəsən. Bəzən sual verərsən, qarşı tərəfi narahat eləyərsən, incidərsən. Allah da bizə ayədə tövsiyəsi, məsləhəti budur ki, bəzi yerlər var orada sual vermə, bəzi insanlar var orada sual vermə onlara. Ya soruşarsan, əziyyət verərsən. Ya elə bir şey soruşarsan ki, cavabın heç bir mənası yoxdur. Allah bunları deyir, mömin gərək nəzərə alsın. Həzrəti Musa ilə Həzrəti Xızır yola çıxmışdılar, bir səfər eləməli idilər. Xızır dedi, mən əvvəldən bir dənə şərtim var da sənə, bir dənə şərt. O da budur ki, mənə sual verməyəcəksin. Mən istəmirəm gördüyüm işlər barəsində mənə sual verəsən. Şərtləşdilər ki, mən hər nə iş görsəm, fərq eləmir, hər nə iş görsəm, sual verməyəcəksən. Mənə deməyəcəksən, niyə bu işi gördün, soruşma bunu məndən. Birinci işçi gəldi, Həzrəti Xızır gördü, Musa narahat olur. Musa başa düşmür məsələni. Soruşu, bunu niyə elədin? Sən bu gəmini niyə deşdin? Xızır yadına saldı ki, biz səndən şərt kəsmişdik. Şərtimiz budur, sən mənə sual verməyəcəksən. Gəldi, gəmini deşdi, dayana bilmədi. Dox, burada məsum insan, neyincəsən burada məsum insanlar öləcəklər? Deşdün gəmini. Daha biz qərarlaşmışdıq, sual verməyəcəksən. Üçüncü sual verəndə Xızır dedi, Haza firaqun, bəyni və bəynək. Day, mənlə sənin yolun gərək ayrılsın. Biz bir yerdə gedə bilmərik. Niyə? Dedi, çünki sənin hövsələn yoxdur. Mən sənə dedim, hövsələ eləyə bilmirsən, dözə bilmirsən. Sən dedim, sual vermə, hər nə eləyirəm, sual verirsən. Həzrəti Nuh, tufan gələcək. Gəmiyə minənlərdən başqa hər nə var hamısını məhv eləyəcək tufan. Oğluna dedi ki, gəl min də, tufan gələcək, hamı məhv olacaq. Dedi, neynirəm ki, çıxaram bir dənə dağın başına, uca bir zirvədə dayanıram, tufan mənə neynəyəcək, heç nə eləyə bilməz. Nuh Allahdan istədi ki, Allah mənim oğluma nicat ver. Allah cavab verir ki, Nuh, yox, sən oğlun salihlərdən deyil, nicat tapmayacaq. Buna nicat verməyəcəm. Arxası çox qəribədir. Bundan sonra Allah buyurur, Həzrəti Nuh'a buyurur, Fəla təsəlni ma ləysə lək, Nuh, məndən bilmədiyin şey barəsində soruşma. O şey ki, bilmirsən, onun barəsində məndən soruşma. Cavab verə bilmə. Bəzən görsən, belə olur. Bəzən, bu deyəcəyim də çox cəmiyyətdə, bəlkə də bu daha çox qarşılaşırıq və daha çox problemdir bu məsələ. Bəzən də belə olur ki, görsən, insan özü məsələni başa düşüb, ha. Özü başa düşüb, söhbət nədən gedir. Amma yenə sual verir. Bu da cəmiyyətdə bir xəstəliyə çevirib. Adam özü başa düşüb və yaxud bir az düşünsəydi, özü başa düşərdi. O düşünmür. Gəlir elə dərhal sual verir ki, bu məsələ necədir? Fikirləşmək istəmir. Bəzən biri-birindən o qədər yersiz sual soruşur ki, qarşı tərəfə əziyyətə salır, qarşı tərəfə incidir. Həcdə var, Peyğəmbər yığmış cəmatı, dedi ki, cəmat, həc sizə vacib oldu, həc ziyarəti. Bir qayıtdı yerdən dedi ki, ya Rəsulallah, neçə dəfə ömrümüzdə vacib olacaq? Peyğəmbər dedi, niyə soruşursan? Əgər bir dəfədən artıq vacib olsaydı, deyərdim ki, həc sizə 5 dəfə vacib oldu, 3 dəfə vacib oldu. Demirəmsə, demək bir dəfə vacibdir də sizə. Axı, bunu niyə soruşursan? Bəzən də belədir. Adam başa düşə bilər. Düşünmək istəmir, fikirləşmək istəmir, elə dərhal soruşur, neçə dəfə vacib. Özün biraz fikirləşsən, başa düşərsən. Həzrət Əli əleyhissalam oturmuşdu mənbərdə, deyirdi ki, mən nə qədər ki sağam, hər nə sualınız var məndən soruşun, biri də deyirdi, mənim üzümdə nə qədər tük var, nə bilim, başımda nə qədər tük var. Bu bihudə danışmaqdır, bu xəstələndirir insan qəlbini.
Bir nəfər gəldi bir alimə yaxınlaşdı, dedi ki, ağa, bugün sizin məhəllədə toy var. Bu alim də dedi ki, axı, mənə nə dəxlisi var, mənə nə əlaqəsi? Dedi ki, ağa, yox, sizi də dəvət ediblər o toya. Dedi, onda sənə nə dəxlisi var? Əgər məni dəvət ediblərsə, sənə nə dəxlisi var onun? Bunu niyə danışırsan? Bu bihudə danışıq. Əgər səni dəvət ediblərsə, o mənə niyə gəlib deyirsən, mən neyim? Bizim inanın ki, çox danışığımız, çox məsələmiz belədir. İki nəfər danışır, bir nəfər qıraqdan sual versə ki, bu danışdığın sənə nə dəxlisi var, ya buna nə dəxlisi var? Bax, bunu niyə danışırsınız? Bu niyə sözdür? Yersiz danışıq. Ən ruhu xəstələndirən xüsusiyyətlərdəndir. İnsan mənasız danışmaqla, insan yersiz danışmaqla, hikmətsiz danışmaqla, nəticəsiz danışmaqla bihudədir bunlar hamısı. Bu bihudə danışıq bizim hədislərimizə görə, ayələrimizə görə insan qəlbin xəstələndirir. Və bir neçə şey var ki, insanın qəlbini xəstə edir, ruhunu xəstə edir. Bunlardan da biri insanın yersiz danışığıdır ki, insan gərək danışığında bu mövzuya, bu məsələlərə diqqət eləsin, fikir versin ki, qəlb bu cür danışıqlarla xəstəliyi tapır, xəstələnir və Allah buyurur, xəstə qəlb qiyamət günü nicat verməyəcək. Ancaq qiyamətdə xoşbəxt olanlar, nicat tapanlar olardılar ki, qəlblərini sağlam gətiriblər Allahın huzuruna. Allah bizləri qəlbimizin xəstəliklərindən, bizim qəlbimizin xəstəliklərinə şəfa versin inşallah. İlahi Pərvərdigara, sənə ant veririk izzət və sənə ant veririk əzəmət və sənə ant veririk Peyğəmbərin hörmətinə, İmam Zaman ağamızın zuhurun təcil ilə. İlahi iltiması dua istəyənlərin hacətlərini rəva ilə, ilahi xəstələrimizə şəfa kəramət ilə. İlahi Pərvərdigara, yadımızdan çıxan dualar bizim barəmizdə qəbul elə. Dünya və axirət bizləri Quran və Əhl-i Beytdən ayrı salma. Dünyada Əhl-i Beytin ziyarətini qiyamət günü şəfaətin bizlərə nəsib elə. İlahi bizim axır aqibətimizi xeyirli qərar ver. İlahi Pərvərdigara bizlərə elm və əməl əhlindən qərar ver. İlahi haqqı batildən ayırmağa bizlərə furqan əta elə. İlahi Pərvərdigara qəlbimizin xəstəliklərindən bizlərə nicat ver. İlahi qəlb xəstəliklərini müalicə eləmək üçün bizlərə tovfiq inayət elə. İlahi Pərvərdigara İslama xidmət eləyənləri müvəffəq elə. İslamın bayrağını uca qərar ver. İlahi vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa Kazım hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İlahi əsgərlərimizi, zabitlərimizi, İlahi düşmən gülləsindən hifz elə, ilahi onları yerin göyün bəlasından hifz elə, ilahi Pərvərdigara onları, onlar ki cəbhədə düşmənlə vuruşurlar, batil dəstəklə vuruşurlar, ilahi onları müvəffəq elə, onları müzəffər elə, onları qalib elə, ilahi Pərvərdigara bizim şəhidlərimizi, məxsusən bu neçə günlərdəki, Şəhid veririk ilahi onların hamısını indiyə qədər nə qədər şəhidlərimiz olub, hamısını Kərbəla şəhidləri ilə məhşur elə. İlahi işğal altında olan torpaqlar və məxsusən Qarabağımızı azad elə. İlahi İmam Zaman ağamızın zuhurun bizim zamanımızda qərar ver və İmam Zaman ağamızın zuhurun təcil elə. Vəssalamu aleykum və rəhmətullah.